Mən deyəndə ki, ən qəhbə, ən zındır klan Paşayevlər klanıdır. Çoxsu deyir ki, niyə belə deyirsən? Deməli, şəkilə diqqətlə baxın. Baş prokuror, anası arvadı qəhbə Kamran Əliyev və yanındakı kimdir? Hafiz Paşayev. Barmağı ilə də belə göstərir ki, belə işləməlisiniz ha, yoxsa dalınızı dağıdaram. Ha, qəhbə Mehriban Əliyeva. Hafiz Paşayev kimdir ki, əmin? Baş prokurora göstəriş verir. O ilə təzə prokurorların işə qəbul olunmağında iştirak eləyir. Dolamısınız bizi? Hə? Gicdullah İlham Əliyev Heydəri balaca geyi götürür, İranın prezidenti ilə görüşə gedir. Qəhbə Mehriban əmisini göndərir, baş prokurorla gedir, təzə prokurorların işə qəbulundan danışır. Ölkəni qəhbəxanaya çevirən Paşayevlərdir. Kamran Əliyev, məni iki dəfə qəbul edib haqlı saymışdın. Sənin Lişnar Rıvadovun, Qızıvın və Krişan Paşayevlərin